Yenidən aşiq olmaq sevdasına düşən diva Aygün Kazumova bu dəfə onlarda sevgidən danışdı. 7 il bərabər olduğu sevgilisinə o bu dəfə onlarda yaxşı yol dedi. Eksklüzivlər dünyası onlara xoş gəldi. Bu həftə 106.3 FM-də bayram bayrama qarışdı. Radiomuzun rəhbəri Arzu xanım doğum gününü, DJ Kazım isə Mülayeli radio şousunun 2 yaşını qeyd elədi. gələn böyük bayramdır Mülayeli Radio şouunun 2 yaşı tamam olur. Çox maraqlı bir verilişdir və hər bir yaradıcı insan bu verilişdə iştirak etmək istəyir. Həm kazıma dinləyici auditoriyasını təbrik edirəm. Kazıma oğullarımıza eləyirəm. İcradçı sərətləri arzı xanım və qədər təbrik edirəm. Sizə təbrik edirəm. Çünki söz söhbət qulaqlar hətta mən belə əsəbləşirəmsə Deməli bu belə oldu. Hə, uğurdu. Bu gün mənim 2 yaşım olur da. Mən elə bil ki, inan ad gündə necə hisslər keçirdim. İndi də o hissləri keçirəm. Gözəl bir təsadüfdür ki, Hı -hı. bəli, məhz bu radionun rəhbəri olan Arzu xanımın da ad günü e, Muleyinin ad günü ilə bərabər biz ikimiz də ürəkdən təbrik edirik. Onlar da qatılır buna, təbii ki, bizim rustic posikimiz də qatılır, operatorumuz da qatılır. Afak, tə Arzu xanım, Afaq hey də o səfirdən qatılacaq. Ay Muleyinin, bu nəyidir Muleyinin? Canım səndən gərilə, gərilə. Ay müleyli müleyli müley. Mən deyəyəmə baxsa 18-ci addan oxuyur. Mən mən axı müğənnidim. Onda oxumacaq. Yox, axı məndən olmayacaq. Demə mən səbətdən söz deyim. Yenə mən oxuyuram, məndə normaldır. Bəs siz müğənninin adını müğənnini qoyub belə oxuyanlara nə deyirsiz? Demək <laughs> istəyirəm ki, sizdə müğənnid də çıxılmayacaq. 15 il sonra Diva və Rəhim yenidən bir araya gəldilər. YouTube-dan bir görüntünü izlədik. 15 il bundan öncəki görüntüdür. Atəvə bilikdir. Aygün xanım ilk dəfə Atəv kanalına təşrif buyurur. İlk dəfə. Biz Aygün xanım heç bir proqrama qatılmamış. Heç bir proqramda olmamışdı. Bu günə təsadüf edildi. Rəhimin illər öncə ölkənin əsas ulduzu Aygün Qazımova yerdiyi bu sual artıq həyata keçdi. Ola bilərmi ki, Aygün Qazımova adı bir gün Hollywood-dan gəlsin. O səhnədə bizsiz görək və ayıqam o zaman 10 saniyə, 15 saniyə belə düşünür. Deyir ki, deyim, o gün olacaq. I going to sleep though. I souls number one. Bir araya gələn məşhurlardan səs küylü açıqlamalar gəlir. Onlardan dan dam o maya can. Səndən adam olmayacaq sözlərini Leyli xanım deyib dəyirsən. Atma qoyaq. Səndən müğənnə <laughs> <bu> olmayacaq. <laughs> demiş. Aygün və Rəhim işbirliyi davam edir. E, Mən değirdim yəgil seversən. Gəlbimi, <laughs> gəlbimi. <laughs> gəlbimi. <laughs> İbrahim mənə mahnı yazır, amma yenə də gözləyirəm. <laughs> Rəhim söz, bəlkə rəhmi desən, bir söz deyəsən dildarım. Bəlkə rəhmi desən, bir söz deyəsən <laughs> daram hitini rəhim rəhimli Aygün Cazımova üçün yenidən aranjiman edəcək. Çox istərdim ki məndən də bir hədiyyə olsun. Mən elə bir aranjimanı vallahi o, Valla, o mahnını tək, təkrar səhnəyə gətir. Çünki gözəl mahnı. Çünki qəşəng <laughs> mahnılar heç vaxt ölmür. Keçək tələbatlı və sevilən ulduzların şəxsi həyatına. Nə sevgi, nə sevgi. Yəfir <laughs> bir sevgi, sevgi yaşadıq. Sonra çamadanların yığdıq və diri hadi. 7 il bir sevgi yaşadıq. Sonra çamadanların yığdıq və diri hadi. Gedənə sağ ol. Gədana muhabbət, getmirsənsə getməlisən. Uçacaqsan, uçacaqsan. Avallara uçacaqsan. Ayağımı yerdən kəsəcəm səni, qalbi mə bunu çaxsın. Bundan kör insanlar olmamalı bizim həyatımız. Eynən. 7 illik sevgisinə artıq yox deyən Aygun Kazımova yenidən mi ayrılıq quracaq? Alaq qurmaq istəyirəm, amma <laughs> alaq qura bilməsən. Bu bənə bir xəyal yazdı. O da bu keçə yazdı. Aşık olmaq istəyərdim. Cazibədar ulduzumuz yenidən aşiq olmaq arzusundadır. Aşiq olmaq istəyirəm canım. Sevgisiz mümkün deyil. Yaşaya bilmir, yarada bilmir, studiyaya girə bilmir. Bu bir gerçəkdir. Aşiq olmaq istəyirəm. Kimə aşiq olum? Kimə? Biri belədir, biri elədir, biri elədir. Kimə aşiq olum? Sevgi axtarışında olan Aygün Kazımova şəxsi həyatı haqqında mahnı da oxuyacaq. Arıyıram, arıyıram bu adamı. O sözləri yaz, mənə göndər. Mən yazım. Kazımova ifa edir. Əşk, sevgi bir sistem oldu. Oboyda Allah Puqaçevə baxın. Görünəcəyəm. Əziz ruhumuzda bravo. Bax mə Allah xanım kimi xanımları alğışdırıram. Bəli ki, qadın görünüş yaşı var. Şənliyi görəcəyəm, duru. Çünki əsir yaradıcı insandır. O tez tezənşik, o diyen, o dəmir adamlar var, dəmir o aşiq olmurlar. Nəmin 100 ildə bir dəfə elə şey olar. İrəkdir bu. Vəhlə oynayır. Bax belə sevilən amma hələ ki axtardıqları sevgiyə qovuşmayan məşhurlarımızdan bu günlük bu qədər.